Mən vətənlərimiz, mən Səfərov Yunusin yoldaşıyam. Mən 2 gün əvvəl sosial şəbəkələrdə, YouTube-da səs yazım paylaşılmışdı və buna inanmayanlar olduğu üçün qərara gəldim ki, video görüntü edeyim və mənə inansınlar ki, bu səs yazısı həqiqətən mənim özümə aid bir səs yazısıdır. Sosial şəbəkələrdən oxuduğum məlumatlara görə orada bəzi səhv məlumatlar yayılıbdı və bu səhv məlumatları da mən özüm üçün çıxarışlar eləmişəm, özüm üçün burada qeydlər eləmişəm ki, o səhv olan məlumatlara aydınlıq gətirim. Və burada yazılan məlumatlardan biri odur ki, sosial şəbəkələrdə yazılan səhv məlumatlardan biri budur ki, orada qeyd olunur ki, bu məsələ tək dinə görə olan bir məsələdir, tək dinə görə olan bir hadisədir və sizə çatdırmaq istəyirəm ki, bu məsələ tək dinə görə olan bir hadisə deyil, həm də xalqa olunan zülmə görədir və buna da diqqət eləsəniz, sosial şəbəkələrdə görsəniz, bu da bununla öz təsdiqini tapır ki, insanlar necə sevinirlər, sosial şəbəkələrdə insanlar necə şad olurlar. Və başqa bir məsələ də budur ki, yazılır ki, biz İranda olmuşuq, yəni İranda təhsil almışıq, neçə illər biz İranda hər ikimiz yönəsilən təhsil almışıq. Əslində, bu belə deyil, bütün necə deyərlər, azərbaycanlılar kimi, necə ki, ora gedirlər ziyarətə insanlar, onun kimi də biz və ora getmişik ziyarətə, ziyarətdə olmuşuq və heç bir dini təhsil də almamışıq orada. Və bunu istəsəniz, sizə də şəkil vasitəsilə də göstərə bilərəm. Bilmirəm nə dərəcədə bu görsənər. Burada gördüyünüz kimi, burada biz ziyarətdəyik. Və biz də bura ziyarət niyyəti ilə getmişik. Və mən sonda istəyirəm ki, Yunisin xanımı olduğunu, o səsin həqiqətən, yayılmış səsin həqiqətən də mənə aid olduğunu sizə sənəd vasitəsilə sübut eləyim və görəsiniz ki, burada baxasınız və görəsiniz ki, özünüz də baxa bilərsiniz, ad, soyad, doğum tarixi və bu kimi şeylər, doğulduğu tarix, doğulduğu yer, sosial şəbəkələrdə yayılmış pasportla eynidir. Bu, köhnə bir pasportdur ki, bizim əlimizdədir. Yəni, burada görə bilərsiniz ki, burada təzə bir pasport olanda belə yararsız bir hala salır, özümüzə təqdim edirlər. Yəni ki, bu köhnə bir şeydir. Hətta burada tarixdə də görə bilərsiniz ki, bu vaxtı keçmiş bir pasportdur. Və həmçinin də burada bizim nikah kağızımız var. Burada da baxa bilərsiniz ki, Yunisin adı, familiyası, adı, soyadı, mənim adım, soyadım. Burada hamısı qeyd olunubdur. Və bu da mənim sənəd halında bir sübutumdur ki, mən həqiqətən də onun xanımıyam. Diqqət eləsəz görərsiniz ki, xalqın sevinməyi bunu göstərir ki, həqiqətən də Elmar Vəliyev xalqa zülm edirdi.